Ukraynada ümumi səfərbərlik elan olunub. Yeniyavaz.com xəbər verir ki, bu barədə Prezident Volodymyr Zelenski müvafiq fərman imzalayıb. Sərəncama uyğun olaraq Kiyevdə və Ukraynanın bütün vilayətlərində 90 gün ərzində səfərbərlik həyata keçiriləcək. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahına səfərbərliyin qaydasını və həcmini müəyyən etmək, Nazirlər Kabinetinə isə bütün tədbirlərin maliyyələşdirilməsini təmin etmək tapşırılıb. Rusiyanın hücumu nəticəsində 137 Ukrayna hərbiçisi həlak olub. Yeniyavaz.com xəbər verir ki, bu barədə məlumatı Ukrayna Prezidenti Volodymyr Zelenski verib. Prezident bildirib ki, ölən hərbiçilərdən onu zabitdir. Onun sözlərinə görə hərbi əməliyyatlar zamanı mülki şəxslər də daxil olmaqla 316 nəfər yaralanıb.